Bir ildir gəlmisən. Gözün yaxşı qurumur ki. Bitti xeyyam. Söndürüb də telefonu, söndürüb açmır. Rəna ilə danış da, bəlkə nəsə alındı. Sənə vaxt özün lazımıydın, pulun yox. Ay bala, sən adam öldürməmsən. Tapdalayıb getməyi bacaracaqsan sən, ayrılmağı bacaracaqsan. Sənə görə hər şeyi gözə almışdı. Anan imkan verməyib ki, mən qardaşım balalarının yanında olum. Amma gəlin söhbəti abırsızlığa aparmayaq da. Heyf, biz də qədirən keç bizik. Narahat olma, verin günü sabah deyəcəm ki, çıxıb getsin. Xəyyam, nə inəmək istəyirsən? Neçəli gözləyərsən məni?